Vəli Malikoğlu, ikinci qrup əlilərin, 4 illərin Qarabağ, indi də Azərbaycanda Bakı əlində yaşayıram. Qardaşlarım haqqında demək istəyirəm, Şahbazov Rav Malikoğlu, Şahbazov Rəşad Malikoğlu. 1918-ci ili noyabrın 23-də qardaşlarım həyatımızdan bizim iri buynuzlu heyvan uğramışdı. Şahbazov Rav Malikoğlunun toy danası idi. Onun haqqında qardaşım Rav yuxarılara müraciət edirdi, prezidentə, Mehriban xanıma, digər orqanlara, Daxili İşlər Nazirliyinə, Respublika Prokurorluğuna, Ədliyyə Nazirliyinə müraciət edirdi. Bunun haqqında heç bir tədbir görülmürdü. Tədbir görülmürdü deyəndə ki, yəqin ki, məktublar ya həmin ünvana çatmırdı, ya necə olurdusa, heç bir tədbir görülmürdü. 23 noyabr 2018-ci ildə qapımıza 30 polis basqın elədi və qardaşım Rafı döyərək, işgəncə verərək və Rəşad da uşağı məktəbdən gətirən vaxtı Rəşadı da götürüb, içində aparıb Beləsvar rayon polis şöbəsinə, orada möhkəm işgəncələr verilmişdi, döyülmüşdü və bunun ardınca işin düzgün baxılmaması, iş bir tərəflə aparılması rayon prokurorluğunda Qabil Əliyev tərəfindən və müstəntiq Səidə Mirişov tərəfindən düzgün aparılmaması, iş bir tərəfli polislərin xeyrinə aparılmışdı və həyata basqın olunan zaman həyatdə o qədər dəmir yığınağı, o qədər yığıb polis aparmışdı ki, balta, kartof qazanının içərisindən bıçaq, almatır qırığı, balta, yaba və digər əşyalar götürüb aparmışlar. Gör qardaşlarının ikisinin bir yerdə çəksin tərəzidə, ikisinin çəksi 100 kilo döyürdü. Yəni, onu demək istəyirəm ki, qardaşlarım elə bil ki, qəssab işləyirmiş bunlar. Qəssab işləyirmiş. Bunlar 30 polisə o qədər zor tətbiq edir, müqamilət görsədir. 30 polisin öhdəsindən gəliblər və bu polislərin hamısı yaralanıb. 1030 polis qardaşımın üzünə durur. Dünənləri 2019-cu il fevralın 11-də qardaşlarım Beləsvar rayonuna EVS aparılmışdır, məhkəmə keçiriləcəkdir. Qardaşlarım ikisi də aclıq aksiyası eləyirlər. Dünənləri 2019-cu il fevralın 11-dən aclıq aksiyasından başlayıblar. Ya ölüm, ya qalın. Ya bu işə düzgün baxılmalıdır, ya da ki, qardaşlarım həyatlarına son verəcək. Çünki ona görə ki, bu iş düzgün aparılmır. Ona görə bu işin düzgün aparılması adəti qurumların əlindədir. Bu haqsızlığa dur demək lazımdır, polis haqsızlığına. Polislərin bu haqsızlığına göz yuman adəti qurumlar xahiş edirik sizdən ki, bu işə düzgün baxılsın. Qardaşlarımın, Şahbazov Rafın, Şahbazov Rəşadın heç bir günahı yoxdur. Ona görə ki, günahı yoxdur, haqqın, hüququn tələb eləmişdir. Həyətdən gedən iri buynuzlu mal heyvanın, bəli, onu tələb eləmişdir. Qardaşım Rafın toy döngəsi idi. Onu da aparan rayondan, bəli, aparan polis podpolkovnik leytenantı Bağırov Vaqifin yaxın qohumlarıdır. Narkoboron Bağırov Vaqifin yaxın qohumlarıdır. Rayonda Bədəlov Ərzuman Feyzulluoğlu narkobaron onun yaxınlarıdır və bunun da üstün polisdə ona görə örtbasdır eləyirlər ki, polis rəisi, rayonun icra başçısı Mahir Quliyev, polis rəisi Ələddin Səfərov və rayon prokuroru Qabil Əliyev tərəfindən bu işin üstü örtbasdır olunur. Sizdən xahiş edirəm Azərbaycan xalqından və digər adiyyəti qurumlardan və yuxarıda oturan məmurlardan bu işə düzgün baxılsın. Qardaşlarımın aclıq aksiyası əgər heç bir qidada qəbul eləmirlər, nə su, nə ya ölüm, ya bu həyatda, ya ölüm, ya qalın uğrunda mübarizə aparırlar. Ya bu həyatda, onsuz da biz o qədər
bizə ağır işgəncələr, bizim ailəyə qarşı o qədər ağır işgəncələr verilib ki, qardaşlarıma qarşı, anama qarşı haqsızlıq olunub ki, ona görə də ki, bu haqsızlığa dur deyirik. Bu özbaşınalığa dur deyirik. Xahiş edirəm bu haqda tədbir görəsiniz.